Biz hazırda reportiv olarak Tərtər şəhər ərazisindəyik. Humanitar ateşkəs rejimini kobudcasına pozan Ermənistan Silahlı Qüvvələrinin bölmələri ötən gecə, oktyabrın 17-sində Tərtər şəhərini növbəti dəfə ateşə tutub. Nəticədə mülki evlərə və məktəbə xeyli miqdarda ziyan dəyib. Gördüyünüz kimi hazırda qarşısında dayandığımız bu məktəbə düşmən tərəfindən top mərmisi atılıb və məktəbin pəncərələri, divarları dağıdılıbdır. Gördüyünüz kimi düşmən tərəfindən atılan top mərmisi nəticəsində məktəb direktorunun otağına külli miqdarda ziyan dəyib. Mən bu məktəbin direktoruyam. 17 oktyabr 2020-ci il tarixdə saat 20-21 radələrində erməni şalsarı, vandalları tərəfindən bu məktəbimiz artıya ateşinə tutulmuşdur. Ateş nəticəsində sinif otaqları, ona qədər sinif otağı, direktorun otağı, idman zalı, məktəbin həyətinə külli miqdarda ziyan dəymişdir. Biz hamımız Tərtər cəmaatı olaraq evimizdəyik. Möhtərəm Prezidentimiz İlham Əliyev, hörmətli Vice-Prezident Mehriban xanım Əliyevə və ordumuza güvənlik. Və bir anda heç birimiz bu ev rayonundan, evimizdən, obamızdan çıxıb getməmişik.